Ey mənim qanlı torpaqlarda yaşarmış al yanaqlı şəhidim. Bil ki mərtəbənə ucalmaq üçün neçə gönüllər yolunda can atar. Qanınla suladığın bu vətən o uca ihtişamına baxar. Adına heyran, yoluna qurban olduğum müqəddəs qəhrəman. Ey mənim şəhadət şərbətinə ucalmış qanlı igidim. Sən igidsən, şəhid oldun vətəndə. Sən ucaldın uca zirvələrə şəhidim. Düşmən vətəninə hücum edəndə sən sinə gərdin güllələrə şəhidim. Sən qorxmadın, sən qorxmadın sinə gərdin gülləyə. Qəlblərdə yaşayacaqsan şəhidim daha. Qəhrəman oldun, qəhrəman oldun sən bütün ölkəyə. Səni unutmarıq, qəhrəman şəhidim. Səni unutmarıq, qəhrəman şəhidim.